Hazırda İçəri Şəhər Qoşa Qala Meydanında bir peşənin sirri festivalı təşkil olunub. Festival peşə təhsilinin təşviqinə dəstək məqsədi daşıyır. Əməkdaşımız bu dəqiqələrdə orada iştirak edir. Daha ətraflı məlumatları canlı bağlantıda bizə Rəqsanə Nəzirova çatdıracaq. Hər vaxtınız xeyir Rəqsanə. Buyurun, siz izləyirik. Hər vaxtınız xeyir Ramiz, Peşə Təhsili üzrə Dövlət Agentliyi, Avropa İttifaqı və BMT-nin İnkişaf Proqramının birgə təşkilatçılığı ilə bir peşənin sirri festivalı keçirilir. 100-dən çox iştirakçı bura qatılıb. Festivalda Bakı şəhəri və digər bölgələrdən olan müxtəlif sahələrdə İKT, ictimai yaşə, turizm, kənd təsərrüfatı və digər sahələrdə təhsil alan tələbələrin əl işləri burada nümayiş olunur. Müxtəlif emalatxanalar, ustad dərsləri sərgilənir. Festival zamanı həmçinin əyləncəli oyunlar, viktorinaların və yarışların keçirilməsi də planlaşdırılır. Məsələn, florist, vitrajçı və digər oyunlar kimi. Burada tək deyiləm, hazırda sözü qəhrəmanımız olan Fariz Abbasov ötürəcək. O bir il öncə peşə təhsilində üz tutaraq, indi burada iştirakçı qismində qatılıb. Buyurun, burada nə sərgiləyirsiniz ümumiyyətlə, nə ilə qatılmışsınız? Mən bura Turizm və Sosial Xidmətlər üzrə Baş Dövlət Peşə Təhsil Mərkəzində qatılmışam. Aşbazlıq ixtisası üzrə təhsil almışam və aşbazlıq biliklərimi bura nümayiş elətdirirəm. Burada dekorlardır, kokteyllərdir, bəzi kanepələr də gəlib burada nümayiş etdirirəm sərgidə. Çox sağ olun. Ətraflı məlumatı biz sizə növbəti xəbər buraxılışlarında çatdıracağıq. Təşəkkür edirik Rəqsanə, gözləyəcəyik.